إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن. Allah Kur'an-ı Kerim'de Bəqərə suresi 208. ayada buyurur ki, ey iman gətirənlər, hamınız bir yerdə sülhə gəlin, şeytanın yolu ilə getməyin, çünki o sizin açıq aşkar düşməninizdir. Burada Allah'ın bizə bu ayədə göndərdiyi mesaj silim, salamatlıq, İslam, bunlar hamısı eyni kökdən olan bir sözlərdir. İslam sözü də eyni kökdən alınmaqla insanları sülhə, əminəmanlığa çağırır. O insanlar ki, zülm edirlər, insanları qətlə yetirirlər, torpaqları qəsb edirlər, sülhü, barışığı qəbul etmirlər. Allah Quranda buyurur ki, onlar şeytanın yolları ilə gedənlərdir, siz şeytan yolu ilə gedməyin. Çünki ayədə açıq-aşkar göstərir ki, o sizin açıq-aşkar düşməninizdir. Kim birdən desə ki, mənim düşmənim, biz bu mövzu ilə bağlı söhbətlərimizdə demişik, məsələn, adam var deyir ki, düşmənimi tanısaydım özümü qoruyardım. Biz bəzən düşmən deyəndə, məsələn, insan var, qardaşı ilə düşməndir bu gün. Adam var, yoldaşı ilə düşməndir. Adam var, övladı ilə düşməndir. Adam var, elə bir yerdədir ki, qonşusu ilə düşməndir, qohumu ilə düşməndir. Bunları özümüzə biz düşmən bilirik. Bunlar bizim düşmənlərimiz deyil. Biz həyat gətirib bizi elə çıxardıb, özümüz üçün düşmən yaratmışıq. Amma Allahın düşmən dediyi, Allah Taala buyurur ki, şeytanın yolu ilə getməyin. Niyə? Çünki o sizin açıq-aşkar düşməninizdir. Bizim açıq-aşkar düşmənimiz şeytandır. Qardaşı da yoldan çıxardan da şeytandır. Arvadı da yoldan çıxardan şeytandır. Nə bilim, dostu da, qonşunu da, qohumu da. Bugün bu müharibələr ki var, o tarixi abidələr deyəndə, mən elə bir 5 dəqiqə, 3 dəqiqə bu məsələ ilə toxunum. Bəzən milli birliyimiz, dini birliyimiz, yəni bir yerdə olmadıqda düşmən gələr, tez səni məhv edər, dağıdar. Siz zaman-zaman bizim Azərbaycanın ərazi bütövlüyü daim elə təhlük altında olur. Elə günün bugünün özündə də çox təəssüflər olsun ki, bizim qonşularla bağlı elə problemlərimiz olur. Bu uzun bir məsələdir. Amma bugünün mövzusu ki, müqəddəs kitabımızda, Quran-ı Kərimdə də, Həzrəti Peyğəmbər Əsxudanın da hədislərində də sülh və barışıq insanlara əmr olunan ən ümdə vəzifədir. Sülh və barışıq. Keçən cümlədə biz dedik ki, asanlaşdır, çətinləşdirmə. Sevdir, nifrət elətdirmə. Sanki bugünkü möcüzəmiz də elə o möcüzənin davamı olaraqdır. Allah Quran-ı Kərimdə Mümtəhinə surəsində buyurur ki, Allah sizə ancaq sizinlə din yolunda vuruşan, sizi yurdunuzdan çıxardan və çıxartmağa kömək edən kimsələrlə dostluq etmənizi qadağan edir. Onlarla dostluq edənlər əsl zalimlərdir. Kimlərlə dostluq eləmə? O insan ki, sənin torpağından çıxardı. O insan ki, səni yurdundan çıxardana kömək edir. O insanlarla dostluq eləmə. Çünki onlarla dostluq edənlər zalimlərdir. Biz atalar sözümüz var. Buyurur ki, el bir olsa dağı yerindən oynadar. Dağı yerindən qopardar el bir olsa. Yəni bir evdə ailənin üzvləri bir olsa, o evdə xeyir olar, bərəkət olar, rəhmət olar, Allahın nəzəri olar. Yoxsa ata bir söz dedi, ana bir söz dedi, övlad bir söz dedi, görürsən ki, o ev davamlı olmur, bərəkət olmur, ruzi olmur. Keçmişdə evdə bir ata-ana işləyərdi, indi hər hansısa bir sahədə. Evdə də bəlkə bir 8-10 uşaq olardı. Allah Taala o işə, evdə işləyən o 2 nəfər ki var, ata və yaxud ana, ora ruzi bərəkət də verərdi. İndi ata işləyir, ana işləyir, oğul işləyir. Ruzi bərəkət yoxdur ki, yoxdur. Siz birlik olmayanda ruzi bərəkət də olur. Birlik olmayanda, vəhdət olmayanda,
ailəni də dağıtmaq olur, qardaşla qardaşın arasında da girmək olur. Bunun kimi misallar çoxdur. Bizi də zaman-zaman görürsən ki, bu torpaqlarımızla bağlı, bizim dini, milli abidələrimizlə bağlı bugün nə qədər düşmən tapdağındadır. Biz bəzən din söhbətləri eləyirik, Qurandan danışırıq, hədislərdən danışırıq. Bunlar da bizi nəyə çağırır? Bizi ona çağırır ki, biz milli kimliyimizi, dini kimliyimizi bilək, tanıyaq, yaxşı bilək. Biz azərbaycanlıyıq. Bu torpaqda, Azərbaycanda yaşayan hər bir insan dilindən, dinindən asılı olmayaraq azərbaycanlıdır. Və bu azərbaycançılıq bizim üçün ən ümdə vəzifə olmalıdır. Ən ümdə vəzifə. Əgər bugün vətən yoxdursa, azərbaycançılıq yoxsa, sən dini də təbliğ eləyə bilməzsən. Sənin elə bir məscidin də yoxdur. Nə qədər məscidlərimiz bizim düşmən tapdağındadır. Şuşada var, Qarabağda var, Ağdamda var, Füzulidə var. Bütün işğal olmuş, Laçında var, Qubadlıda var. İndi get-gedə gələcək nəsil bunların əvvəl indi o işğal olunma tarixini, neçə nəfər şəhid olub, neçə nəfərdir, hansı gündür, onu yaddan çıxardırıq. Bir neçə müddətdən sonra onları da yaddan çıxardacaq. Allah Qur'an-ı Kerimdə buyurur ki, Allah və onun Peyğəmbərinə itaat edin. Biri-birinizlə çəkişməyin. Yoxsa qorxub, zəifliyər və gücdən düşərsiz. Səbr edin, çünki Allah Taala səbr edənləri sevir. Ənfal surəsi 46-cı ayə. Bir-birinizlə çəkişməyin. Yoxsa zəifliyib, gücdən düşərsiz. İnsan haçan zəifliyir, haçan gücdən düşür? Çəkişəndə, savaşanda, dava edəndə, mübahisə edəndə. Peyğəmbər Rəsul Xudanın bir hədisi var, onu sizin nəzər diqqətinizə çatdırım. Həzrət Rəsulullah müharibə ilə bağlı gözəl bir hədisi var. Buyurur ki, qadınları, uşaqları, yaşlıları, xəstələri öldürməyin. Qətildə israfa varmayın. Həddi aşmayın. Məbədləri dağıtmayın. Binaları dağıtmayın. Ağazları kəsməyin. İnək və dəvələri yediyiniz miqdardan artığını kəsməyin. İslam dinimiz bütün hallarda işğalçılıq siyasətinə yox deyir, səbəbsiz hər hansı bir şeyi dağıtmağı bir mənalı olaraq yasaq edib. Baxın, bu hədisdə deyir ki, qadınları, uşaqları, yaşlıları, xəstələri. İslam dini sanki bütün dinlərdə, məktəblərdə, xalqlarda, müharibədə olan o qayda qanunları özündə cəm edən bir dindir. Görürsən, heç İslam dini deyil, başqa bir din mənsubudur. Müsəlman deyirlər. Amma görürsən ki, o dinində, o məzhəbində, o məktəbində, o xalqının da özünün müharibə üçün müəyyən bir şərtləri var. O şərtlərdən biri nədir? Qadınlara toxunmaq olmaz. Bir mənalı. Uşaqlara toxunmaq olmaz. Bir mənalı. Yaşlı insanlar, aqsaqqallar toxunmaq olmaz. Bir mənalı. Xəstələr, bunları öldürməyin. Peyğəmbər hədisidir. Baxın, görür neçə dəstəni dedi. İndi bugün baxın, nə qadına baxırlar, nə uşağa baxırlar, nə qocaya baxırlar, nə cavana baxırlar, nə xəstəyə. Bunu edən insan nəinki müsəlman, insanlıqdan kənar bir insandır. Ona insan deməyə dili də gəlmir adamın. Necə insan deyəsən belə bir şey? Bu Peyğəmbər hədisidir, həm İslamımızın, Peyğəmbərimizin buyurduğu, həm də digər məktəbdir. Sonra buyurur ki, qətildə israfa varmayın. Yəni ki, həddi aşmaq olmaz. Elə kimi gəldi, harada gəldi, bu düşmənlə müharibə edirsən, bunu qətl edim, öldürüm, yox. Məbədləri dağıtmayın. Peyğəmbər Rəsul Xuda, baxın, demir məsciddəli, məbədləri, ibadət olunan yerləri. Əgər o hansısa bir dindədirsə, onun mənsub daşıcısısa, onun məbədinlə işin olmasın. Bugün Əfqanistanda Taliban, nə bilim, Suriyada, indi əvvəl Vahabi deyirdilər, indi IŞİD-ki var, o IŞİD nə qədər məbədləri dağıtdı, niyə? Nə əldə edirlər? Məbədləri dağıtmaqla nədir? Məbəd ona nə eləyib? Məbəd bir xalqın tarixi abidəsidir, onun yaddaşıdır. Biz qəbrüstü daşlar var, ha? Məsələn, gedirsən bir kəndin tarixini bilmək üçün, görürsən qəbrüstü daşlarda yazılar var. O yazılarla bilirlər ki, bu kəndin nə qədər yaşı var. O məbədlərlə bilirlər ki, bu xalqın nə qədər yaşı var. Onlar o məbədləri dağıtmaqla demək istəyir ki, bu xalq burada yoxdur. Bir məsələn, bizim bu üzdən İraq qonşularımız ermənilər nə qədər məbədləri, kilisələri, məscidləri dağıdıblar.
Qubada olan məzarlığı hamımız görmüşük televiziya ekranlarında. Mən bilmirəm neçə nəfər burada gedib olub orada. Belə yerlərə getmək lazımdır. Yaddaşımızı təzələmək lazımdır ki, düşmənimizi tanıyaq. Biz hələ düşməni unuda, ona dost deyib, qonşu demişik, o elə namarcəsinə gəlib bizi arxadan xəncərlə vurur. Peyğəmbər Rəsul Xuda buyurub ki, məbədləri dağıtmayın, binaları dağıtmayın. Yaxşı, bunun insanla şəxsi qərəzliyi varsa, hər hansısa bir siyasi məktəblə şəxsi qərəzliyi varsa, hər hansısa bir insanla, yenə deyirəm, millətlə, xalqla şəxsi qərəzi başa düşdüm bunları. Bu binanın nə günahı var? Binanı niyə dağıdırsa? Allah Rəsulü buyurur, binaları dağıtmayın. Ağazları kəsməyin. Baxın, görün, hara kimi diqqət edir Peyğəmbər Rəsul Xuda. Ağazları kəsmək. Müharibə edirsən, get müharibə edirsən, o ağazları, yaşılıqları niyə kəsirsən? Əsgər atası filminə baxmışsınız da çoxunuz. O gürcü kişi var, gedir oğlunun yanına, gəlir o kinonun filmin axırından danışım, gəlir o tank, gəlib o üzümlüklərin üstünə keçəndə, o necə o kişi qışqırır, fəryad edir, deyir, sən nə edirsən? O tank sürən heç onun fikrinə deyil, o üzüm de nədir, deyir, bunun yetişməsi üçün bilirsən nə qədər vaxt lazımdır. Bunlar hamısı hardan götürür? Bizim dinimizdən, Peyğəmbər hədislərindən, bunu senaryoləşdiriblər, filmləşdiriblər. Bəli, bunun ən kamil qiymətini Allah Rəsulü öz hədisində buyurur. Hətta buyurur ki, inək və dəvələrəzi miqdarından artığı kəsməyin. Götürür gülləsi boşda vurur, heyvanı öldürür. İnəyi öldürür, qoyunu kəsir, doğrayır, atır. Bunlar hamısı insanlıqdan kənar olan bir şeylərdir.